Salam, əziz izləyicilər, kanalıma xoş gəlmisiniz. Bu gün narın tombalığından gözəl bir yemək hazırlayacağıq. Bunun üçün bizə 1 dolu yemək qaşığı ərimiş yağ lazımdır. Bir soğan da xırda doğranılıb tavaya əlavə edirik, yaxşıcı qovururuq. Yağı başqa yağla da əvəz edə bilərsiniz. 2-3 diş sarımsaq xırda doğranılıb tavaya əlavə edirik, duzunu səpərik, qarışdıraraq qapağını örtürük, qoyuruq bişməyə. Qazan qızarmalıdır, kartof yaxşı pişsin, e, tam da qızarmalı deyil. Arada açırıq, qarışdırırıq. Daha sonra tombalığını əlavə edirik. Yağna artıq sözümüzük. qarışdırırıq Pomidor sosunu da əlavə edirik, özümüzün hazırladığımızdır. Pomidor dadı əvəsdə bilərsiniz. Qarışdırırıq, bir həftə onunla qorururuq. Ton balığı, kartof va başqa bir ləzzət verir, çox da ləzzətlidir. Biz çox bəyəndik, qəziz izləyicilər, əgər ton balığını xoşlayırsınızsa, bu cür hazırlayın. Çox da gözəl və dadlıdır. Məsləhət görürük ki, bu cür hazırlayasınız. Aşağı qenayımız hazırdır. Susrayı e, göyəm turşu ilə verdik. Suyuna da soğan doğramışam. Yenəyimizin üzərinə zövqlərlə keçinə şüür sətkə. Siz də hazırlaşırsınız, nos olsun. Bu aralar sağlamlığınıza diqqət edin. Allah sizləri qorusun bu çətin günlərdən. Sağ olun əziz izləyicilər. Allah hər maneət olsun.